bu kanal zəyecəyəm. Hər vaxtınız xeyir olsun. Bu gün sizə Masaca da marşrut dayanacağım üzərində bir bir gözəl altı qaraj şəhət evini təqdim edirəm. Gördüyünüz kimi baxın bu formada belə bir xarici görünüşü var. Evin e, bildiyimiz kimi altı cisəsi qarajdır. Bax burada e, jayuz qapıda gördüyünüz kimi avtomatik maşın daxil olur və burada da belə bir boş sahəsi var. Gördüyünüz kimi baxın bura betondur. İstəyə görə yəni buranı Otaq kimi də istifadə etmək olar, bax bu hissəni. Bax bu hissəni də iş otağı kimi də istifadə etmək olar. Burda kombi xətləri çəkilib. Qalxıb evin üst hissəsinə də yaxından təqdim edəcəm. Üç otaqdan ibarətdir. Qiyməti də çox mənasıb, hörmətli izləyicilərimiz. Daxil otaq evin içinə, hörmətli izləyicilərimiz, baxın burda üç otaqdır. Deməli gördüyünüz kimi bura mətbəxidir bu formada almaq üçünə mətbəxi var. Qiyməti cəmi 45.000 manatdır. Tam sənədli bir evdir. E, burada qonaq otağıdır. Baxın belə bu formada qonaq otağı var. Gəl dirsinə. Qonaq otağının üstü də e, genişdir. Baxın bu formada qonaq otağı var. Burada Belə bir yataq otağıdır. Qiyməti 45.000 manat təklifləyəcəyimiz 3 otaqdan ibarətdir. Real alıcıya qiymətdə endirim olunacaq. E, Burda da baxın belə bir növbəti yataq otağıdır. Yəni uşaq üçün nəzərdə tutulmuş yataq otağıdır. Otaqların ölçüləri normaldır. Real alıcıya qiymətdə endirim oluna bilər. Bizə də dünən təşəkkürlər kanalımıza abunə olmağı videomuzu beğenmeyi unutmayın.